Zilhiccə ayının ilk 10 günlüyün əməlləri saydığım bunlar hesab olunur. 1. İmam Sadiq ə.s. buyurub ki, Zilhiccə ayının 10 günündə namaz qıl. Hədis belədir. Ey oğlum, Zilhiccə ayının ilk 10 günündə hər gecə məğrib və işa namazlarının arasında, bu iki namazın arasında iki rəkat namazı tərk etmə. Hər rəkatdə həm surəsi, sonra İxlas surəsini oxu, sonra Əraf surəsində olan 142-ci ayəni oxu. Və vaədnə Musə 30 leylə və ətməmnəhə bi əşr. فتم ميقات ربه 40 ليله وقال موسى لاخيه هارون اخلفني في قومي واصلح ولا تتبع سبيل المفسدين 10 gün bu namazı 2 namazın arasında məğrib və iş arasında qılırıq formasını dedim. Əgər bu namazı qılsan, hacıların savabına və onların həcc əməllərinə şərik olarsan. Kim istəyir hacının həccin əməllərində şərik olsun? Həccə gedənlərin əməllərinə şərik olsun, bu namazı 10 gündə qılsın. 2. Ayın ilk 9 gününü oruç tutmaq. 10 gün yox, 9 gün bu ayın 1-ci gündən 9-cu günə qədər oruç tutmaq müstəhəbdir. İmam Musa Kazım əleyhissalam belə buyurur. Zilhiccə ayının ilk 9 gününü oruç hər kim tutsa, hər kim oruç tutsa bu 9 günü Allah ona bütün ömrünün orucun savabını yazar. Bütün ömrün orucun savabı. Baxın, nə qədər fəzilətlidir. O cümlədən kitablarda vardır, müəyyən dualar vardır, zikirlər vardır ki, oxumaq üçün istəyənlər ora müraciət edə bilərlər.